Bastığınız artıq gelir, hər şey yerindədir. Səsə bax bir dənə dəqiq. Gedir səs. Əla, onda başlayaq. 3, 2, 1. Getdik. Qrafon online'dır. Apple və Xiaomi özlərinin faiz təqdimatlarını keçirdilər. Kimisi iPhone 17 seriyasını bəyəndi, bəziləri isə bəyənmədi. Kimlərsə kamera blokunda ekran olan Xiaomi 17 Pro Max seriyasını, Pro seriyasını bəyəndi və möhtəşəm bir həzz aldı. Bəziləri Xiaomi'nin 17 seriyasını Apple'ın 17 seriyasından üstün tutdu. Bəziləri isə mənim kimi yenə də iPhone-a üstünlük verdi. Hər halda hər iki brend özünə məxsus keyfiyyətdə və texnoloji yeniliklərə məxsus gözəl bir device'larını təqdim etdi. Hər iki brendin faiz təqdimatı ilə bağlı kanalımızda videolar var. Baxmayanlara məsləhət görərdim ki, bu videoları izləsinlər. Çünki bu videolar çox informativ və maraqlı videolardır. Bugün də dedim, dünyada baş verən texnoloji yeniliklərdən xəbər verin. Çünki artıq neçə vaxtdır ki, belə xəbərləri sizə təqdim etmirəm. Amma dünyada isə çox maraqlı texnoloji yeniliklər baş verib. Sizə onu da deyim ki, YouTube qrafonun videolarını nədənsə yaymır. Yalandan məlumat verir ki, güya qrafonun abunəçiləri fake-dir. Gəlin belə edək. Qrafonun ən maraqlı hesab etdiyiniz videolarını paylaşın ki, YouTube'un algoritminin beyninə girsin ki, qrafonun abunəçiləri fake deyil. Xahiş edirəm. Kanala abunə olun. Videonu like edin və paylaşın ki, qrafonun 5 illik əziyyəti yerə dəyməsin. Bəs bu günlər sizə hansı xəbərləri çatdıracağım? Microsoft Windows 11 sisteminin 25H2 yenilənməsini yaymağa başladı. Smartfonlar daha sürətli olacaq. Mediatek yeni flagman çipini, yeni flagman prosesorunu anons etdi. iPhone Air benchmarklarda testdən keçirilib. iPhone 17 Pro Max və iPhone Air sahibləri böyük problemlərlə üzləşib. Düşünürəm ki, maraqlı xəbərlərdir. Elə bu xəbərlərə görə videonu avans olaraq like edin. Komment yazmağı isə unutmursunuz. Video getdikcə, video baxdıqca, videonu izlədikcə komment yazmağı unutmursunuz. Çay, kofe, yeməyi yanınızda nəysə varsa, mən başladım. Microsoft özünün Nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Star Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə professional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və professional texniki servis ancaq və ancaq Star Telekomdadır. Star Telekom dost kimi dost internet provayderi. Biz isə davam edək. Microsoft özünün Windows 11 sisteminin yeni versiyasını, 25H2 versiyasını yaymağa başlayıb, yəni yeniləməyə başlayıb. Microsoft developeri olaraq Windows 11 25H2 versiyasını artıq 9 aydır testdən keçirirəm. Sürətlidir və hələ ki heç bir problem çıxmayıb. Windows 11 25H2-nin dünya üzrə yayılması artıq başlanılıb. Avtomatik yeniləmələr deaktiv edilibsə, Windows 11 25H2-ni Windows Update-ə keçərək ən son versiyanı indirib quraşdıra bilərsiniz. Microsoft həmçinin öz serverində Windows 11 25H2-nin ISO şəklində yayımladı. Windows 11 24H2 ilə müqayisədə çoxlu funksiyalar gözləməməliyik. Windows 11 25H2 təxminən eyni kod bazasından istifadə edir və oxşar funksionallığı təklif edir. Əsas fərq təkmilləşdirilmiş təhlükəsizlikdir. Windows 25H2 həmçinin PowerShell 2.0 və WMIC kimi komponentləri silir. Yeniləmək yüngüldür. Ona görə də onu yükləmək və quraşdırmaq cəmi 5 dəqiqə çəkir. Bununla belə əgər siz Windows 11 22H2 və ya Windows 11 23H2 əməliyyat sistemini işlədirsinizsə, gözləmə müddəti xeyli uzun olacaq. İndiki dövrdə smartfonlar onsuz da çox sürətlidir. Yəni ki, elə bir tətbiq yoxdur ki, smartfonun prosesorunu maksimum imkanlarından istifadə etsin. Sadə dildə desək, smartfonlar prosesorlarına görə çox sürətlidir. Amma buna baxmayaraq texnologiya yerində dayanmır və inkişaf edir. Buna görə də smartfonlar daha sürətli olacaq. Yeni yaddaş formatı UFS 5.0 təqdim edildi.
O, əvvəlki nəsildən 2 dəfə sürətlidir və kütləvi tətbiq olunmaq üçün hazırdır. GDEC konsorsiumu növbəti nəsil flash yaddaş standartı olan UFS 5.0-ı təsdiqləyib. Tezliklə smartfonlarda, notebooklarda və süni intellektlə işləyən devicelarda görünəcək. Yeni format UFS 4.x-i dəstəkləyən devicelarda geri uyğunlamaları qorumaqla yüksək məlumat ötürmə sürətini və enerji effektivliyi üçün nəzərdə tutulub. UFS 5.0 UFS 4.1-in ötürmə qabiliyyətini təxminən 2 dəfə artırır. 5.8 gigabit saniyədən 10.8 gigabit saniyəyə qədər. Bu xüsusilə kənar hesablama ssenarilərində tətbiqlərin işə salınmasını, sistemin işə salınmasını və süni intellektin emalını sürətləndirəcək. Sürətdən əlavə, standart siqnalın sabitliyini artırmaq üçün təkmilləşdirilmiş kanal strukturu və elektromaqnit müdaxiləsini azaltmaq üçün xüsusi güc şinasını tətbiq edir. UFS 5.0 həmçinin istifadəçi məlumatlarını qorumaq üçün daxili hashing sisteminə malikdir. GDEC konsorsiumu hələ kommersiya tətbiqi üçün vaxt cədvəlini açıqlamayıb, lakin yeni standartları dəstəkləyən ilk cihazların 2026-cı ilə qədər buraxılışı gözlənilir. MediaTek özünün daha bir prosesorunu anons etdi. MediaTek Dimensity 9500. Dimensity 9500-ə sahib olan ilk smartfonlar Oppo Find X9 Pro və Vivo X300 olacaq. MediaTek Dimensity 9500-ə 4.21 GHz tezliyində işləyən 1 ARM C1 Ultra Super nüvəsi, 3 ARM C1 Premium nüvəsi və 4 enerji effektiv ARM C1 Pro nüvəsi daxildir. Yeni model Dimensity 9400-dən tək nüvəli göstəricilərdən 32%, çox nüvəli testlərdə isə 17% üstündür. Üstəlik əsas nüvə pik yük altında 55% daha az enerji istehlak edir. Süni intellekt əməliyyatları üçün vacib olan IRMV 9.3 SMI2 təlimatlarına dəstək də qeyd olunur. Dimensity 9500 4 kanallı UFS 4.1 yaddaşını dəstəkləyir. IRM-C1 Ultra depoyu əvvəlki modeldən 33% daha sürətli və 42% daha çox enerjiyə qənaətlə qrafikləri idarə edir. O həmçinin Ray Tracing oyunlarında 112% daha yaxşı göstəricilər təqdim edir. Unreal Engine 5-ə dəstək alacaq. Dimensity 9500 Generative AI Engine 2.0 dəstəkləyən MPU 990 ilə təchiz olunub. Çip 200 megapikselə qədər kameraları dəstəkləyir. Keçən videoda mən Snapdragon və Apple Silicon prosesorlarının benchmark testləri haqqında məlumat vermişdim. Daha doğrusu iPhone Air-in benchmark testlərindən söhbət gedir. Bu məlumatı Xiaomi 17 Pro Max haqqında olan videoda sizə təqdim etmişdim. İndi isə daha dəqiq, daha ətraflı bu benchmark testlərindən sizə məlumat verəcəm. Söhbət məşhur Geekbench, Antutu və 3D Mark testlərindəki etalondan gedir. iPhone Air, iPhone 17 Pro və iPhone 17 Pro Max ilə müqayisədə azaldılmış qrafik nüvəsi olan flaqman A19 Pro prosesor ilə təchiz edilib. Geekbench 6-da çoxnüvəli testlərdə nazik və yüngül Apple smartfonu 9497 bal toplayıb. Bu o deməkdir ki, Samsung Galaxy S25 Edge ilə eynidir, lakin Galaxy S25 Ultra-dan aşağıdır. Təknüvəlidə də nəticə təsir edicidir. 3,75 bal. Bu iPhone 16 Pro-dan yüksəkdir. Antutu 10-da iPhone Air 2.095.675 xal toplayıb. Müqayisə üçün qeyd edək ki, iPhone 16 Pro 1.871.052 xal toplayıb. 3D Mark testlərində də vəziyyət belədir. Wheel Drive Extreme'də 4211 bal və Solar Buy-da 8155 bal. iPhone 17 seriyası heç bir ay deyil ki, bazara təqdim olunub, yəni satışa çıxarılıb. Artıq iPhone 17 Pro Max və iPhone Air istifadəçilərində böyük bir problemlər meydana çıxıb. Wi-Fi kəsilir və problemlər bütün yeni smartfon xətlərinə təsir edir. Yeni iPhone-ların buraxılışından cəmi bir neçə həftə keçib, lakin istifadəçilər artıq Wi-Fi bağlantısında olan problemlər barədə məlumatlar verib. Macrumors forumunda Reddit və Apple dəstəyində qısa müddətli əlaqə kəsilməsi ilə bağlı yüzlərlə hesabat ortaya çıxdı. Bağlantı ən çox iPhone ekran kilidində olduqda kəsilir. Bu Wi-Fi istifadə edən kartlara da təsir edir. Maraqlıdır ki, bütün iPhone modelləri Apple-ın özünün N1 çipi ilə təchiz edilib. Bu Wi-Fi 7, Bluetooth 6 və Threads protokolu üçün cavabdehdir. Problemin bu çipdə olması mümkündür. Ona görə də istehsal qüsuru hələ də istisna oluna bilməz. Problemin miqyası hələ məlum deyil və hər kəs səhvi təkrarlaya bilməyib. Apple vəziyyətlə bağlı hələ şərh etməyib. Lakin bu cür problemlər adətən iOS yeniləmələri ilə həll olunur. Bilirəm, indi bir çoxlar deyəcək ki, iPhone-da da, yəni Apple-da da problemsiz mümkün deyil. Amma sizə bir sualı verim. Siz mənə deyin görüm, hansı Android smartfonu yeni əməliyyat sistemi çıxdıqdan sonra problemsiz işləyir? Başqa cür deyim, hansı Android istehsalçısının yeni smartfonları çıxanda heç bir problem olmadan istifadə eləmək olur? Əlbəttə ki, buna heç kim cavab verə bilməyəcək, çünki problemlər var və olub. Apple sadəcə olaraq çox satılır və belə bir problemlər tez üzə çıxır. Amma inanıram ki, bu problemlərin aradan qaldırılması üçün əməliyyat sisteminin, yəni iOS 26.1 sisteminin
yenilənməsi çıxdıqda bu problemlər aradan qalxacaq. Yəni ki, əsas olan Wi-Fi ilə bağlı, yəni iPhone 17 seriyasında Wi-Fi ilə bağlı olan kəsilmələrin problemləri aradan götürüləcək. Videonu bura kimi izləyən hər kəsə təşəkkür edirəm. Video xoşunuza gəlirsə, mütləq like edin. Xoşunuza gəlməsə, dislike edə bilərsiniz. Amma inanmıram ki, belə bir video sizin xoşunuza gəlməsin. Təəssüf hissi ilə demək istəyirəm ki, Azərbaycanda video kiminsə xoşuna gəlsə belə like etməyi unudurlar. Sizin like'larınız YouTube alqoritmində çox böyük qiymətləndirilir. Yəni video baxılır və videonun yayılmasına bir əsasdır. Odur ki, videonu mütləq like edin. Kanala abunə olmayıb bu videonu izləyən ilk növbədə kanala abunə olsun, daha sonra isə videonu mütləq like eləsin. Düşünürəm ki, belə video mümkün deyil ki, kiminsə xoşuna gəlməsin. Əsas da ki, texnoloji cəhətdən zəngin olmaq istəyən, maariflənmək istəyən belə videoları dəyərləndirməlidir. Siz videonu like edin, komment yazın, kanala abunə olun ki, Qrafonun 5 illik əziyyəti yerə dəyməsin. Hər birinizdən dost kimi xahiş edirəm. Kanala abunə olun. Kanalın bu boyda əziyyəti yerdə qalmasın. Bir daha hər birinizə təşəkkür edirəm. Qrafonda daha çox maraqlı videolar var, informativ videolar var. Siz bu videolara baxmaqda, videoları like edib, komment yazmaqda, ən əsası kanala abunə olmaqda davam edirsiniz. Bir də mümkünsə videonu paylaşmaqda davam edirsiniz. Mən isə YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir Grafon, abunenizi gözleyin. Comment yazdın süper Grafon'a hoş geldin. Grafon eğlendirir Grafon, abunenizi gözleyin. Çelenkler, grafonda hediyeler, abone